Akşamımız xeyir, hörmətli media nümayəndələri, Müdafiə Nazirliyinin məlumatını diqqətinizə çatdırıram. Ötən müddət ərzində bütün cəbhə boyu döyüşlər davam edib. Ordumuz əldə edilən nailiyyətləri genişləndirmək məqsədi ilə müxtəlif istiqamətlərdə irəliləyərək yeni dayaq məntəqələrini azad edib və ərazini düşməndən təmizləyib, onların zirehli texnikalarını məhv edib. Eyni zamanda qarşılıqlı artilleri atışları qeydə alınıb. Ordumuzun dəqiq artilleri zərbələri ilə düşmənin müdafiə sahəsində bir tank və üç top məhv edilib. Beşinci alayın müdafiə sahəsində isə komanda müşahidə məntəqəsi sıradan çıxarılıb. Düşmən tərəfdən çoxlu sayda ölənlər və yaralanan var. Əldə olan məlumata görə, düşmənin birinci alayında ərzaq çatışmamazlığı səbəbindən şəxsi heyətin qida təminatında ciddi problemlər yaranıb. Buna görə də şəxsi heyət döyüş mövqələrini öz başına tərk edərək fərarlik edib. Düşmənin digər bölmələrində döyüş sursatları və yanacaq təminatında da ciddi problemlər var. Bəzi istiqamətlərdə müdafiə sahəsində düşmən bölmələrinin öz arasında qarşılıqlı əlaqənin olmaması nəticəsində bir-birinə atəş açılıb, ölənlər və yaralananlar var. Əks hücum əməliyyatı başlayandan bu günə qədər ordumuz tərəfindən düşmənin 250-ədək tank və digər zirehli texnikası, 270-ədək artilleriya, yaylı atəşli raket sistemləri, minaatanlar, 60-ədək hava hücumdan müdafiə vasitələri, 11 komanda idarə etmə və komanda müşahidə məntəqələri, 8 sursat ambarı, 150-ədək avtomobil texnikası, 1 ədəd S-300 zenit raket kompleksi və xeyli sayda şəxsi heyət məhv edilib. Ordumuzun qətiyyətli əks hücumu qarşısında aciz qalan qondarma rejimin və Ermənistan rəsmilərinin ziddiyyətli bəyanatları onların psixoloji durumunu aydın şəkildə əks etdirir. İtirilmiş mövqələri sözdə qondarma üzr istəyirəm. Sözdə dırnaq arası qaytaran işğalçı ordu Azərbaycanın dinc əhalisinin kompakt yaşadığı ərazilərdə, habelə Tərtər, Bərdə, Ağdam, Ağcabədi, Füzuli, Yevlax, Goranboy, Beyləqan və Cəbrayıl rayonlarını raket və artilleri atəşinə tutub. Ordumuz tərəfindən düşmənə qarşı adekvat tədbirlər görülüb. Ordumuzun, əskərlərimizin qələbə əzmi tamdır. Ali Baş Komandan tərəfindən verilmiş bütün döyüş tapşırıqları müvəffəqiyyətlə icra edilir. Qələbə bizimlədir. Sağ olun.